Paytaxt Qahirənin Səyidə Zeynəb məhəlləsində Ramazan günləri yaşanır. İstər bayram fənərləri, istərsə də iftar yeməyi üçün çərəz alan misirlilər müqəddəs günlərini qeyd edir. Bu bayram bizə həm oruç tutmağa, həm də ibadət etməyə imkan verir. Əlbəttə ki, Allaha daha yaxın oluruq. İnsanlar iftar yeməyinə hazırlıq görsələr də, müsəlman qardaşlarının çəkdiyi əzablar çoxlarının fikrindən çıxmır. Alış-verişlə məşğul olan Məhəmməd Mərvin deyir ki, İraq və Suriyada sünni yaraqlıların törətdikləri və xarici qüvvələrin müdaxiləsi onu narahat edir. Allah İraqı Amerikalılardan və IŞİD-dən qorusun. Allah onlara kömək olsun. Sözün düzü İraq və Suriyadakı qardaşlarımız üçün bizim ürəyimiz ağrıyır. Keçən il bu vaxtlar prezidentin devrilməsini və fərqli düşünənlərə qarşı təzyiqləri görən misirlilər bu Ramazan ayındakı sakitliyə görə Allaha şükür edir. Valid adlı bu qadın keçən illə müqayisədə böyük fərq olduğunu deyir. Keçən il dağılan bir ölkə idik. İftarımızı açarkən yediyimizin dadını belə bilmirdik, deyə o bildirir. Axşam düşəndə narahatlıqlar azalır. Bəzi küçələrdə şənliklər olur. Məhəllə sakinləri iftar yeməyinə birlikdə toplaşmaq üçün əllərindən gələni edir. Onlar son bir neçə ildə baş verən çaxnaşmalardan sonra rahat yaşayacaqlarına ümid edirlər. Hazırki vəziyyət keçən 3-4 ildə baş verənlərdən yaxşıdır. Allah İslam dünyasına kömək olsun. Keçən illər biz vətənimizin təhlükəsizliyi üçün təhrir meydanında idik. Lakin Allaha şükür, indi çox rahatıq. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.